Temiz mətbəxdən yaxşı nə ola bilər? Təzə mətbəx! Gətirin, gətirin içəri. Oktyabrın 1-dən dekabrın 23-ünə dək. Kuponlu Domestos al, kodu 9423-ə göndər. Və ya www.domestospromo.az səhifəsində qeydiyyatdan keç, təmizlik və təzəlik loteriyasında iştirak et. Hər həftə məşhur brendlərin qab yuyan və paltar yuyan maşınları, çaynik və blenderlərini qazana bilərsən. Əsas hədiyyə isə təptəzə müasir dizaynlı mətbəx mebelidir. Təzə mətbəxi təmiz saxlayın, ha? Özüm gəlib yoxlayacağım. Necədir? Bugün təmiz mətbəx, sabah təzə.